kodlaşdırma üçün gəlmişəm. Hədəfim jurnalist olmaqdır. Bax, müraciət eləmişsiniz. Subbakalavrdan bakalavra keçid buna bağlı. 2019-cu ildən fəaliyyət göstərən abituriyent məsləhət mərkəzləri yaranmış problemlə bağlı abituriyentlərə kömək edir. Ali təhsil müəssisələrinə ixtisas seçimi zamanı elektron ixtisas seçimi ərizəsinin doldurulması və təsdiq edilməsi qaydası, müsabiqə şərtləri və digər məsələlər haqqında mərkəzlərdə ödənişsiz xidmətlər göstərilir. Həmçinin hər mərkəzlərdə qaynar xətt və sosial şəbəkələr üzərindən edilən müraciətlərin cavablandırılması üçün nümayəndə ayrılıb. Bəzi fakültələr var idi, hansılar ki, məsələn, dövlət və ictimai münasibətlər təzə açılıb 2019-da və məzunları yoxdur. Onun haqqında məlumat aldığımız, daha sonra kodlaşdırmada sıranı necə düzgün, çox vacibdir çünki 3-cü qrupda rəqabət yüksəkdir. Adım Universitetini istəyirəm və müəllim də mənə kömək edir ki, kodlaşdırma eləyəm. Mərkəzin rəhbəri Asif Paşayev deyir ki, işçilərin hər biri Dövlət İmtihan Mərkəzinin treyninglərini uğurla başa vurmuş mütəxəssislərdir. Onun sözlərinə görə bəzi abituriyentlər test seçim etdikləri halda nəticənin uğurlu olacağını düşünərək qeyri-peşəkar şəxslərlə ixtisas seçimi edirlər. Daha sonra mərkəzlərə yaxınlaşaraq həmin seçimin sistemindən silinib yenidən seçim olunmasını istəyirlər. İxtisas seçimi mərhələsindəyik. Burada bütün qruplardan olan, yəni istər 1-ci, 4-cü və 5-ci qruplardan olan abituriyentlərə, valideynlərə həm texniki dəstək, həm də məsləhət verir. Öz ərizələrində ardıcıllığı necə müəyyən etsinlər? Təbii ki, istəklərinə uyğun olaraq daha öndə daha çox istədikləri ixtisasları yaza bilməlidirlər. Çünki hər hansı bir ixtisasda müsabiqəsində artıq balı ora düşürsə, qəbul olunursa, digər ixtisasların müsabiqəsində iştirak etmirlər. Qeyd edək ki, mərkəzlər Azərbaycan, Odlar Yurdu, Bakı Biznes, Qərbi Kaspi Universitetlərində hər gün 9-dan 17:00-a qədər fəaliyyət göstərir. Nərmin Mirvali qızı, Ramal Abdullayev, Təbriz Şıxbabayev, Xəzər Xəbər.